Sizdən xahiş edirik ki, videonu bəyənib kanalımıza abunə olasınız. Bu yolla Erməni dağlarının kanalımızla bağlı şikayətlərinin qarşısını almış olarıq. General Hikmət Həsənov kimdir? Hikmət Həsənov 1975-ci ildə oktyabrın 9-unda Füzuli rayonunun Rəhmətli kəndində dünyaya gəlib. Orta məktəbdə oxuduğu vaxt mənfur düşmənin torpaqlarımıza təcavüzü Hikmət Həsənovun hərbiçi olmaq fikrini qətləşdirib. O 1992-ci ildə məktəbi bitirərək Bakı Ali Ümumqoşun Komandirləri Məktəbinə daxil olub. Bir müddət sonra elə həmin ildə cəbhədə vəziyyətin pis olduğunu görüb və ərizə yazaraq təhsilini yarımçıq qoyub doğma kəndi uğrunda döyüşlərə qatılıb. 1993-cü ildə Tərtərdə insaylı hərbi hissədə tağım komandiri kimi xidmətə başlayıb. Daha sonra xidmətini Ağdamda insaylı briqadada aparıb. Bölük komandiri, tabor komandir vəzifəsinə yüksəlib. 2002-ci ildə təhsilini davam etdirmək üçün Çin Xalq Azadlıq Ordusunun Nankin Quru Qoşunları Ali Hərbi Akademiyasına daxil olub. Akademiyanı xüsusi fərqlənmə ilə bitirib, xüsusi döyüş nişanı ilə təltif olunub. 2003-cü ildə vətənə qayıdaraq Qazaxda insaylı hərbi hissədə briqada komandirinin maveni təyin edilib. Bir neçə ay sonra Tovuzda insaylı briqadanın qərargah rəisi kimi xidmətə davam edib. 2004-cü ildə Tovuz istiqamətində əskəri dilqəmlə erməni postunu götürdüyünə görə komandanlıq tərəfindən briqada komandiri vəzifəsinə yüksəldilib. Həmin döyüşlərdə əskəri dilqəm şəhid olduğu üçün hazırda həmin post şəhid dilqəmin adını daşıyır. 2005-2008-ci illərdə Hikmət Həsənov xidmətini Gəncədə insaylı briqadanın komandiri kimi davam etdirib. 2008-ci ildə Silahlı Qüvvələrin Hərbi Akademiyasına daxil olub. 2010-cu ildə akademiyanı fərqlənmə ilə bitirib. Həmin il Prəküşküldə NATO ilə tərəfdaşlıq müqaviləsinə görə Müdafiə Nazirliyi tərəfindən yaradılan NATO taborunun yerləşdiyi briqadaya komandir təyin edilib. NATO təlimlərində qarşıya qoyulan tapşırığı ingilis dilində məruzə edən ilk azərbaycanlı hərbiçi olub. 2013-cü ildə təhsilini artırmaq üçün Almaniyaya gedib. NATO əməliyyat planlaşdırılması kursunu keçib. NATO əməliyyat qərargahında qərargah zabiti kimi praktika keçib, fəaliyyət göstərib. 2014-cü ildə Azərbaycan Respublikası Prezidenti Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə yeni yaranan, strukturu yenidən qurulan Naxçıvan Əlahiddə Ümumqoşun Ordusunun qərargah rəisi təyin edilib. 2014-cü ilin iyunun 26-sında Silahlı Qüvvələrin yaradılmasının 96-cı ilində Ali Başkomandanın sərəncamı ilə general-mayor rütbəsi verilib. 2014-cü il dekabrın 28-də Ali Başkomandanın sərəncamı ilə Silahlı Qüvvələrin ən təhlükəli strateji postu olan İnsaylı Birləşmənin komandiri təyin olunub. Komandirliyi dövründə 2015-2017-ci illərdə Ağdam Tərtər Goranboy istiqamətində düşmən tərəfə ciddi itkilər verib. 2016-cı ildə aprel döyüşlərində cəbhənin 3 istiqamətində Ağdam Tərtər Goranboy cəbhəsindəki döyüşləri idarə edib. O döyüşdə əskərləri ilə birlikdə 2 saat ərzində düşmənin 24 illik Ohanyan müdafiə xəttini yararaq Talış yüksəkliyinə qalxıb. Düşmənin 21 postunu dağıdaraq 7 strateji yüksəkliyi işğalçılardan təmizləyib. İngilis, Rus, Türk, Fars, Erməni dillərini mükəmməl bilir. NATO-nun Türkiyədə, Hollandiyada, Almaniyada müxtəlif kurslarını keçib. Sizdən xahiş edirik ki, videonu bəyənib kanalımıza abunə olasınız. Bu yolla Erməni dağlarının kanalımızla bağlı şikayətlərinin qarşısını almış olarıq.